ABC bucağı da D nöqtəsi təmbirlənən kəşmə nöqtəsidir və ADC bucağı, yəni bu bucaq 108 dərəcəyə bərabərdir. Bizdən ABD bucağının dərəcə ölçüsü tələb olunur. Burada təmbirlənlər olduğu üçün, yəni əgər bizdən tələb olunur ABD-nin dərəcə ölçüsü. Bura bir alfa desək, digər də alfa olar. Bura bir beta desək, digər bucağımız da beta olar və bu da bir gamma olarsa, digər də gamma olar. Burada iki üsul tətbiq edə bilərik. Biri ən sadə şəkildə sadəcə üç bucağın daxili bucaqların cəmindən istifadə edə bilərik. Və böyük bucağımızın daxili bucaqların cəmi 2 alfa üstəgəl 2 beta üstəgəl 2 gamma bərabərdir 180. Və buradan alfa üstəgəl beta üstəgəl gamma tapmaq üçün sadəcə hər tərəfi 2-yə bölsək cavab 90 dərəcə olar. Bilirik ki, deməli, digərdə buradakı ADC 3 bucağı da bir 3 bucağı olduğu üçün və onun 108 dərəcə üstəgəl beta plus gamma bərabərdir 180 olduğu üçün buradan beta plus gammanın 72 dərəcəyə bərabər olduğunu taparıq və gətirib 72 dərəcə ilə 90 dərəcənin fərqindən alfanı tapa bilərik. Yəni alfa bərabərdir 90 çıxılsın 72 dərəcə. Çünki beta ilə gamma 72 dərəcə verdi və alınar 18 dərəcə. Deməli alfa 18 dərəcədir. Həmçinin ikinci bir üsul da tətbiq edə bilərik ki, burada D bucağı, yəni ADC bucağı beta 2 alfanın cəminə bərabərdir. Yəni, buradakı bucaqları alfa, alfa, bu da beta və gamma olduğu üçün, deməli 2 alfa üstə gəlirsin beta plus gamma bərabərdir 108 dərəcə olmalıdır. Əlbəttə beta plus gammanı verilən birinci üst bucaqdan tapırıq. Beta ilə qammanın cəmi 72 dərəcə olarsa, 2 alfa bərabərdir. 108-dən 72-ni çıxsaq qalar, deməli, 36 dərəcə. Buradan da alfanı taparıq ki, yenə 18 dərəcəyə bərabərdir. Yəni, hər iki halda yenə də alfa 18 dərəcə olar.